ABŞ-ın Cornell Kolleci'nin 4 müəllimi Çinin Jilin əyalətindəki parkda hücuma məruz qalaraq yaralanıb. RTV Azərbaycanda xəbər verir ki, bu barədə Associated Press agentliyi məlumat yayıb. Məlumata görə müəllimlər Cornell Kolleci ilə Beihua Universiteti arasında əməkdaşlıq proqramı çərçivəsində Çinə gəliblər. Yerli parkda gəzinti zamanı onlara bir nəfər bıçaqla hücum edib. Xəsarətlərin ağırlığı və hücum edənin kimliyi barədə məlumat verilmir. Agentlik qeyd edir ki, Dövlət Departamenti insidentdən xəbərdardır və vəziyyəti izləyir.